Sənədin başlığını oxuyun. Hə, sənəd 2017-ci ilin may hadisələrinə cəlb olunan hərbi qulluqçuların adlı siyahısı. Buyurun, əzizim vətənlər. İndi izleyin, xahiş edirəm. Adı burada keçən adamlar. Mən bugün sizə bir neçəsini təqdim edəcəyəm. Lütfən, bunlardan kimi tanıyırsınız, çağırın başa salın deyin. Çıxıb efirlərə danışmalıdırlar. El eləməsinlər ki, onların haqqında özlərinin yazdıqlarını, başqalarının yazdıqlarını xalqa çatdıraq, onlar boşanmağa məcbur olsunlar ailələrindən. Ailələri dağılsın. Mən bunu istəmirəm. Kişi sizə qeyrətiniz olsun. Əlavə verək, bu problemi həll edək. Oxuyun, zəhmət olmasa. Deməli, kapitan İbrahimov Məftun Aslanoğlu. 157 saylı hərbisə, komandirin, MİB komandirinin, yəni nədirsə o bölmə adıdır. Mühəndis istehkam bölüyündə xidmət edən zaman mina axtaran cihazın aparat sıradan çıxarması barədə şayə yayıb. Baxın. Deməli, bu adamları bu şeylərə görə aparıb döyüb öldürüblər, işgəncə veriblər. İkinci, baxın. İkinci, deməli, baş leytinad Məcidov Bəhmən Ağaməmmədoğlu. İlham bəy, bu adamlar siz tanıyırsınız, danışmışsınız bunlarını. Xeyr, mən bunları... Buyurun, siyahını mən verəcəm sizə, buyurun, oxuyun. Məcidov Bəhmən Ağaməmmədoğlu baş leytinaddır, 157 sayda hərbi isə, ikinci yəqin ki, motor atıcıdır, 1572 drop 4 ölü komandirinin nə bilim şəxsi heyət üzrə yəqin ki o mavin olubdur. Şübhəli şəxs qismində saxlanılıbdır. 708 nömrəli hərbi hissədə xidmət edir. Hazırda xidmət edir. Qaydaq baş 3-ə. 3. Baş leytinat Muradov Orxan Yuristoğlu 708 saylı hərbi hissə birinci motatıcı deyəkin ki bu 70-81 drop 1 takım komandir olubdu. Maxı Əliyev tərəfindən düşmənə təhvil verilmiş. Özü isə 4 əsgəri düşmənə təhvil verib. 708 nömrəli hərbi hissədə 703-də, hazırda 703-də xidmət edir. Deməli, kim oldu bu? Muradov Orxan Yuristoğlu. Özü də xahiş edəm, yazın dəftəri İlham bəy. Yazın bunun adını. Muradov Orxan Yuristoğlu. Əzəm vətənlər, Muradov Orxan Yuristoğlu tanıyan varsa onu xəbər verin. Sən demə, onu erməni zorluyubdur. Oldu mu? Onun özündə erməni zorluyub. Sonra da özü 4 nəfərə para verib erməniyə. Ay millət, siyahı tutublar. Ucudan tutma bütün Azərbaycan ordusunu. Üzdən rəz xadıblar. Başqa söz istəmirəmiş dədən. Başa düşürsünüz nə baş verir? Siyahı ilə sənin millət olaraq alçaldıbla bu gədə, bu şey nədir o? Xanlar Vəliyev, Şafad İmranov, Nəzmədin Sadıqov, Zakir Əzlanov, Hikmət, Mayıs, bunlar ələ verib, ağırlı başlı bir ordunu murdarlayıblar. Deməli, Muradov Orxan Yuristoğlu özü ifadə veribdir ki, onu Erməniyə satıblar, erməni ona cins əlaqədə olub, ondan sonra da o güvə 4 nəfər aparıb erməniyə. Sonra, deməli, baş leytinat Hüseynov İsmail Fərmayıloğlu 703 saylı hərbi isə ikinci, yəni motatıcıdadır, taqım komandir olubdur. Bu da keçib şahid qismində 708 nömrəli hərbi hissədə hazırda xidmət edir. Demək, şahidlər birisi də kimdir? Bu şahiddə eləyənlər göy kimlərdir? Təbii, aydındır ki. Bunların hamısının əslən vətənlər zorlayıblar. Azərbaycan ordusunda bu qəhrəman zabit şey nədir ki, danadır? Bunlar, bu uşaqbaz Allah ki deyirəm, bunlar zorlayıblar, bunlar da şahid kimi məcburi qoyular umur üzünə. Bu nəyə şahid deyilir? Bax, mən vətən xainiyəm. Necə sən şahid deyilə bilərsən mənim? Başa düşmədim mənə. Mən vətən xainiyəm, informat ötürmüşəm erməniyə. Bu barədə sən necə şahid ola bilər? Bir adam nə şahid ola bilər? Ya mənim telefonumdan istifadə edəndə görməlidir. Ya mən erməni görüşəndə deyim. Yoxsa bu nə şahid deyəcək bu adamlar? Hələ qulaq asın görə daha nələr var bu siyahıda? Sonra? Sonra leytinat Kərimov İsmail Aydınoğlu. 703 nömrəli hərbisədir. Bu da vəzifəlidir, taqım komandiridir, şübhəli şəxs qismində aparılıbdır.
708 nömrəli hərbi hissədə hazırda xidmət edir. Növbəti. Növbəti. Leytinat Maksudov Əbdüləzim Dumanoğlu 703 sayılı hərbi hissədə olubdur. İkinci motatıcıdadır. Taqım komandiridir bu da. Bu da şübhəli şəxs qismində aparılıbdır. 708 nömrəli hərbi hissədə hazırda xidmət edir. Bunların nəzərin vətənlər hamısının başda İTO nəsiblər. Mən bu siyahını niyə göstərirəm? Və bunlar hamısını göstərəcəm. Və bu deyirəm hamı bilsin. Valideynlərin çoxu bilmir ki, uşağının başına nə oyun açıblar. Qadını bilmir ki, onun baş qovu yatdığı o kişi, kişi də yoxsa kimdir? Mən olan hamısını olan qadınlarına təqdim edəcəm. İşte, bax, bax, başa düşün ha. Qadınlar ərə gediblər. Bilmir ki, ərə getdiyi oğlan özü haqqında, başqası haqqında ifadə veribdir ki, məni erməni zorlayıb. Belə şey olmuyor ha dostlar. Məsələ budur. Amma onları çox zorlayıblar. Onları zorlayan Şibət Həsənovun başlıqdan yaradılan o alaydı, alay. Mən çox dedim ki, çıxın danışın, danışmadılar. Mənlə bir şey dedim hamısını. Bunların hamısının ağlı və siyahları qabaqlarında kim nə funksiyada daşıyır hamısı var. Buyurun, qoy valideynlə bilsinlər. Bu adamlar, tanıyan adamlar, onların ələqə saxlayın. Başa sarın ki, hey, kişilidir, giriyatınız olsun. Çıxın, danışın. Susmaqdan özünüzü xas edə bilməyəcəksiniz. Sonra. Baş gizir Qəmbərov Azər Məhərrəmoğlu 190 sayılı hərbi hissədə olub. Bu da vəzifəli şəxsi. Üzürsən, baş bölüm baş çavuş olubdur. Şəxsi əşyaların içindən minalanmış ərazinin xəritəsi çıxmışdır. Yəni bu iddiamla o da cəlb olunubdur. 701 nömrəli hərbi hissədə hazırda xidmət edir. Kimdir bu adam? Bir də qayıdaq. Qəmbərov Azər Məhərrəmoğlu. Adam həbs olunanların siyasında varmı? Yox. Adam ölənlərin siyasında varmı? Yox. Acaba bunun geyimin səhərsində minalanmış sahənin sxemin neyin idi? Haradan gəlib çıxmışdı ora? Kim onu şəhərləb? Kim onu atmışdı ora? Kim bu əməliyyatı hazırlayıb? Bunu əvvəldə bunu eləyiblər. Çıxıb adam ifadə verməlidir. Sonra? Baş gizir Hüseynov Əziz Mətləboğlu 701 sayılı hərbi hissədə olubdur. Bu da MTB deyilən yerdə işləyibdir. Həmin deməli sahədə avto taqımda olub. Döyüş sursatı, ərzaq, əşya, yanacaq vəsait. Taqım komandiri bəstərar. Üzərindən bir abuş dolları çıxıbdı. 701 nömrəli hərbi hissədə hazırda xidmət edir. Nə deməkdir bu? Mən anlamadım. Bir abuş dolları. Bir dəqiqə, Neymət Məhərrəmov zəng gəlir. Alo. Alo, salam axşamısı. Ay, salam oğul, necəsən bana? Nə var, buyur. Sağ ol, yaxşıyam Qurban bəy. Bu, Qəmbərov Azərin adını səhvdir, ona görə zəng elədim. Bu Qəmbərov Azər hal-hazırda pensiyadədir. 190 nömrəli hərbisədə, yəni bölüyün baş çavuşu olubdur. Sonra tutulub çıxandan sonra 701 nömrəli hərbisi gedir, oradan da pensiyaya çıxdı. Artıq pensiyadədir. Oldu, təşəkkürlər. Sağ olun. Oldu. Gən belə eləyək, İlhan bəy. Bu siyahının üstündə ağıllı baş işləməli bir-bir. Ona görə mən burada müraciət edirəm bizim kapitan Vaqif Abdullayevə. Sonra Ramin Zənab Polkovnik, Ramin Mustafayevə. Seymur Hidayətova, Polkovnik bizim dostumuza. Xahiş edirəm, hamı sabah hazırlaşsın. Bu siyahları bir-bir analiz eləyəcəyik buna. Ayrıcana bir vaxt getməlidir.